Dünya ölkələrində koronavirusla bağlı məhdudiyyətlər getdikcə aradan qaldırılır. Qətər hökuməti də koronavirus pandemiyası ilə əlaqədar ölkədə tətbiq olunan bütün məhdudiyyətləri ləğv edib. İnfeksiyanın ölkə ərazisində yayılmasının, onun törədə biləcəyi fəsadların qarşısının alınması məqsədi ilə Azərbaycanın ərazisində xüsusi karantin rejiminin müddəti 2023-cü il mayın 1-ni saat 06:00-a qədər uzadılıb. Dünyada koronavirusa yoluxanların sayının kəskin azalması, müxtəlif ölkələrdə karantinlə bağlı qadağaların ləğv edilməsi Azərbaycanda da karantin rejiminin ləğvini gündəmə gətirib. Əslində, ölkədə koronavirusla bağlı qadağalar içərisində əsasən quru sərhədlərin açılması daha çox müzakirə olunur. Belə olan halda may ayının 1-dən ölkədə quru sərhədlərin açılma ehtimalı da yaradılıb. Məsələ ilə bağlı millət vəkili Vüqar Bayramova müraciət etdik və sərhədlərin yaxın gələcəkdə açılma ehtimalı ilə bağlı fikirlərini öyrəndik. Azərbaycana gələn turistlərin təxminən 70% sərhədimizdə olan ölkələrin payına düşür. Bu isə turizm inkişafı baxımından vacibdir. Eyni zamanda vətəndaşlarımızın qonşu ölkələrə daha asan və az xərclə getməsi də önəmlidir. Quru sərhədlərin açılması ilə bağlı qərarı Nazirlər Kabineti yanında operativ qərargah verir. Bu məsələ təkcə bizim ölkə deyil, sərhəd qonşularımızdakı epidemioloji vəziyyətlə də nəzərə alınır.